Şura Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində həftəni izləyirsiniz. Hadisələrinin şərhi Rövşən Raqifoğlunun təqdimatında. Kişinyov zirvəsindən keçən düz 10 gün ərzində Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması məsələsində ortaya çıxan yeni reallıqlar. İrəvan rəsmilərinin sülh müqaviləsinin imzalanmasına manekilik törədən absurd iddiaları. Azad edilən bölgələrdə davam edən möhtəşəm quruculuq prosesi, həmçinin Şuşada keçirilən növbəti beynəlxalq konfransın dünyaya ünvanladığı mühüm mesajları, eləcə də regional və qlobal oyunçuların həftə içi gedişlərinin pərdə arxası məqamları bu dəfəki verilişin əsas mövzularındandır. Hər vaxtınız xeyir, həftə komandası yenə iş başındadır. Öncə anonslar. Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması üçün rəsmi Bakının yol xəritəsi nədən ibarətdir? Yaşasın Azərbaycan! Yaşasın Ali Başkomandan! Qarabağ! Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məndəqəsini qoyaraq məsələni bir dəfəlik həll etdik. Bəs geopolitik aletə çevrilən İrəvanın hərbi siyasi təxribatlardan məqsədi nədir? Məğlub ölkə absurd iddialarla çıxış etməməlidir. Regional və qlobal oyunlarda Fransa, İran və Hindistan tandeminin yeni gedişləri nədən xəbər verir? Mina və ekoloji terrorun davamı, yaxud Ermənistanın araz dəyəndə metallurgiya zavodu tikmək istəyinin alt qatında nələr dayanır? Ələt Azad İqtisadi Zonanın birinci mərhələsi ölkə iqtisadiyyatına hansı dividendlər gətirəcək? Bizim Ələt Azad Ticaret Zonasının gələcək fəaliyyəti ilə bağlı böyük gözləntilərimiz var. Müasir yanaşmalar qeyri-neft iqtisadiyyatında nə kimi müsbət dinamika yaradı? Он утонет, иди отсюда, куда ты идешь, ты утонешь. Kaxovka su elektrik stansiyasının partladılması fonunda əks hücum əməliyyatı necə irəliləyir? Donetskdə ağır döyüşlər gedir. Fransada kütləvi etiraz aksiyalarında etirazçılarla 11 min polis və jandarm arasında nələr yaşandı? Bu və digər sualların cavabı həftə verilişində. Anonsları izlədik, indi isə ətraflı. Bəli, qeyd etdiyimiz kimi, Kişinyovda Azərbaycan Prezidenti İlham Əliyev, Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel və Ermənistan Başnaziri Nikol Paşinyan arasında keçirilən öncə üç tərəfli. Daha sonra isə Almaniya kansleri Olaf Scholz və Fransa Prezidenti Emmanuel Macronun da qatıldığı beş tərəfli qeyri-rəsmi görüşlərdən artıq 10 gün zaman keçib. Yaxşı, gəlin görək bu 10 gün müddətində yaşananlar, xüsusən də Ermənistan rəsmilərinin verdiyi açıqlamalar hansı reallıqları ortaya qoyur? Yəni, bir qədər də sadə və sərt şəkildə desək, 1 iyun Kişinyov görüşləri hayları ağıllandırdı mı? Əgər məsələyə Ermənistan Başnaziri Nikol Paşinyanın yola salmağa hazırlaşdığımız həftə Rusiya səfərində verdiyi iki yüzlü və riyakar açıqlamalarından, eləcə də Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanın
Belarus'ta kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının iclasında etdiyi sərsəmləmələrindən yanaşsaq. Həmçinin yola salmağa hazırlaşdığımız həftə ərzində də Ermənistanın aramsız təxribatlara əl atdığını götürsək. Deyə bilərik ki, xeyir. Bəli, Paşinyanın bir ayağı Rusiyada, digər ayağı isə Avropadadır. Və bu cür haça-paça vəziyyətdə sözün əsr mənasında əziyyət çəkən baş nazir bilmir ki, hansı tərəfin tapşırıqlarını yerinə yetirsin. Kimin nazi ilə oynasın? Ona görə də fikir verirsinizsə, özü Rusiyaya gedəndə yalnız son səfəri də deyil, elə 9 may Moskvada keçirilən paradı götürək, komandasını qərb ölkələrinə göndərir. Özü Rusiyanı tərifləyəndə, etibarlı müttəfiq adlandıranda Ermənistan başbilənləri Rusiyanı qınıyır və Avropa dəyərlərindən danışır. Yaxud tərsinə, yəni bu erməni düşüncəsinə görə balansı qorumaq taktikasıdır. Əslində isə bu riyakarlıqdır, ikiyüzlükdür, yaltaqlıqdır. Və bir də banan dövlətin yaşam prinsipidir. Bir dövlət ki, yalnız iqtisadi deyil, hərbi baxımdan başqa bir dövlətdən asılıdırsa, məsələn, Ermənistan sərhədlərini Rusiya ordusu mühafizə edir. Ermənistanın bütün daxili infrastrukturu Rusiya dövlətinin əlində və nəzarəti altındadırsa, söz sahibi necə hay başbilənləri və ya hay xalq ola bilər? Bu regional problem, odur ki, Şinyo səfərindən dərhal sonra Paşinyan hesabat vermək üçün qaçaraq Rusiyaya getməli idi, getdi də. Yaxud təxminən 3 gün öncə Belarusda kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının iclasında çıxış edən Armen Qriqoryanın Azərbaycana qarşı növbəti dəfə əsassız ittihamlarını götürək. Lav hənaravoruçun ay, vorpəzi ayn ora qarqı voru qoyucun uni. Qriqoryan elə iyunun 4-də Ermənistanın İctimai Televiziyasına müsahibəsində dediyi fikirləri Minsk platformasında bir daha səsləndirməklə Haym ölməkətində və ümumiyyətlə danışıqlar prosesində yenidən çaşqınlıq yaratmağa cəhd göstərdi. Gəlin görək, nə dedi Qriqoryan? Dedi ki, güya aparılan danışıqlarda tərəflər sərhədlərin delimitasiyası zamanı hansısa 20-ci əsrin 70-ci illərinə aid xəritənin əsas götürüləcəyinə dair razılığa gəliblər. Təbii ki, Armenin bu cəfəng fikirlərinə reaksiya Azərbaycan Xarici İşlər Nazirliyindən dərhal gəldi. Cavabda bildirildi ki, keçirilən görüşlər zamanı delimitasiyanın hansısa xəritə əsasında aparılacağına dair hər hansı razılıq yoxdur və Ermənistandan fərqli olaraq Azərbaycanın indiyə qədər bəzi qonşuları ilə həyata keçirdiyi delimitasiya prosesi də xüsusi olaraq seçilmiş xəritə əsasında deyil, beynəlxalq hüququn norma və prinsiplər əsasında hüquqi əhəmiyyəti olan sənədlərin təhlili əsasında reallaşdırılıb. Və salam. Odur ki, Armen sözlərində və xüsusən də beynəlxalq platformalarda verdiyin açıqlamalarda bir qədər diqqətli ol. Erməni taktikaları və ikili oyunları artıq keçmir. Və bir də sənə kiçik bir məsləhət. İş otağında astığın xəritəni də yaxşı olar ki, dəyişəsən. Bəli, iş otağında astığın xəritə də görünür, beynin kimi artıq köhnəlib. Qarabağ artıq azaddır və onu işğal dövründəki kimi hələ də Ermənistan ərazisi olaraq göstərmək həyasızlığın və riyakarlığın ən bariz nümunəsidir. Lakin əgər bu xəritə sənə təsəlli verirsə, nə qədər istəyirsən bax. Bax və nağıllarla yaşa. Reallıq isə sənin iş otağında astığın həmin o xəritədən tam fərqlidir, Armen. Reallıq sənin Rusiyada verdiyin sərsəm açıqlamalardan da fərqlənir. Paşinyan, reallıq odur ki, Qarabağ azaddır. Azərbaycan 30 illik işğal dövründə bu xalqın çəkdiyi zülmə də, torpaq həsrətinə də bir dəfəlik son qoydu. Xocalı soyqırımının günahsız qurbanlarının və bu vətən, bu torpaq uğrunda canından keçən minlərlə, 10 minlərlə, hətta Cumhuriyyət dövründən götürsək, 100 minlərlə şəhidinin qisasını 44 gün ərzində artıqlaması ilə aldı. Və bugün yeni dövr, post-müharibə dövrünü, yeni reallıqlar, post-müharibə reallıqlarını yaşayırıq. Bu dövr nə deyir? Bu reallıqlar hansı prinsipləri ortaya qoyur?
Bu suallara Prezident Ali Başkomandan İlham Əliyev müharibədən dərhal sonra özü də dəfələrlə cavab verib. Həmin cavablardan birini təqdim edirik. Biz Kaçaryan, Sarkisyan ordusunu məhv etdik. Onlar bizim torpaqlarımızı dağıdıblar. Onlar bu dəfə qorxaqcasına heç burunlarını soxa bilmədilər Dağlı Qarabağ ərazisinə. Hanı sizin bəs qəhrəmanlığınız? Döşünə vurmuşsunuz dırnaq arası saxta qəhrəman ordinlərini. Çıxardın atın eşiyə o dəmir dümürləri. Sizi biz məqlub eləmişik. Paşinyan heç kimdir. Sizi, Kaçaryan və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məqlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. Və əgər kapitulyasiya aktı Ermənistan tərəfindən imzalanmasaydı, özləri bilirlər nə ilə qutaracaqdı bu müharibə. Bax, budur bizim gücümüz, budur bizim birliyimiz. Dəmir yumruq sizin başınızı əzdi. Və bundan sonra artıq heç kim bizimlə ultimatum dili ilə danışmayacaq. O cümlədən rəzil vəziyyətdə olan Paşinyan 7 şərt bizə irəli sürdü. Başına vurduq bütün o şərtləri. Nə oldu o şərtlər? Mənim bir şərtim var idi. Rədd ol, çıx get. Və o şərtə əməl edildi. Güc hesabına, birlik hesabına, igidlərimiz hesabına, şəhidlərimiz hesabına. Bir sözlə, haylar, o cümlədən də Ermənistan başbilənləri və konkret olaraq Nikol Paşinyan yaxud Armen Qriqoryan. Qarabağın Ermənistana aid olması ilə bağlı, yaxud Ermənistanın 1-ci Qarabağ müharibəsində dırnaq arası zəfəri ilə bağlı nəyiniz, nə kimi orden və medallarınız, uydurma xəritələriniz, erməni nağıllardan irəli gələn qondarma tarixi kağız çuğuzlarınız var ha. Onların yeri zibil yeşiyidir. Yalnız bundan sonra sülhə imza atmaq, sülh şəraitində yaşamaq olar. Yəni, sülhdən danışırıqsa, yaxud sülh müqaviləsinin imzalanması üçün aparılan danışıqlarda iştirak ediriksə, öncə özümüzdən, öz təfəkkürümüzdən başlamalıyıq. Sülh ilk növbədə beyində və ürəkdə, əqidədə, daha sonra əməldə olmalıdır. Yoxsa beynəlxalq platformalarda bir söz deyib, əməldə başqa addımlar atmaq, aramsız təxribatlar reallaşdırmaq, gündüz sülhdən danışıb, günorta boş və mənasız bəyanatlar vermək, yalan üzərində qurulmuş şərtlərlə hadisələri başqa istiqamətə yönləndirməyə, çaşqınlıq yaratmağa çalışmaq və ya otağında Qarabağın güya Ermənistana məxsus olması ilə bağlı saxta xəritə asmaq həm primitiv, həm cılız, həm də riyakar oyunlar qurmaq planının növbəti detallı, növbəti addımıdır. Və bütün bunlar sülhə xidmət etmir. Nəyə xidmət edir? Hər kəsə məlumdur. Və bugün sülhə xidmət edən Azərbaycandır. Həm sözü, həm də əməli ilə. Əminəm ki, yaxın gələcəkdə, əgər yenə də Ermənistan saxtakarlıq etməsə və yenə də öz mövqeyini dəyişməsə, sülh müqaviləsi imzalana bilər. İmzalansa, çox yaxşı. İmzalanmasa da hər halda Azərbaycan dövləti bundan heç bir problemlə üzləşə bilməz. Çünki güclü tərəf bizik. Danışıqlar masasında güclü mövqeyə sahib olan bizik. Sərhəddə güclü mövqelərə sahib olan bizik. Və sülh müqaviləsi imzalanmasa da biz rahat və təhlükəsizlik şəraitində yaşayacağıq. Prezident sülh müqaviləsi imzalanmasa da biz rahat və təhlükəsizlik şəraitində yaşayacağıq deyir. Niyə? Çünki güclü ordumuz var. Elə bir ordu ki, Ali Başkomandanın yalnız bir əmrini gözləyir. Elə bir ordu ki, Ermənistanın Qarabağda hələ də həyata keçirdiyi təxribatlara cəmi bir günə sarsıdıcı nöqtə qoya bilər. Qorxuna ne bilmərik? Qorxuna ne bilmərik? Qorxuna ne bilmərik? Qorxuna ne bilmərik? Qorxuna ne bilmərik?
Amma hələ ki səbirlə yanaşırıq. Ermənistanın aramsız təxribatlarına və pozucu siyasətinə hələ ki daha çox sözlə cavab veririk. Lakin sözün də bitdiyi an olur axı. Necə ki oldu da 30 il dedik, dedik, qandıra bilmədik. Odur ki, dəmir yumruq işə düşdü və hər kəs, yalnız Ermənistan deyil, hər kəs öz yerini, öz həddini bildi və hər şeydə yerinə düşdü. Problem həll olundu. Sadəcə, bu dəfə növbəti 30 il gözləmək fikrimiz yoxdur. Keçən hər saat, hər gün, hər həftə Ermənistanın güzəşt limitini bir qədər də daraldır. Əslində, güzəşt limitinin artıq bitdiyini də demək olar. Prezidentin Laçına dediyi bir söz bu reallığı tam şəkildə ortaya qoyur. Gəlin xatırlayaq. Prezident Ali Başkomandan Laçında Qarabağ ermənilərinə xitabən nə demişdi? Birincisi, biz heyət göndərmişdik ora. Mənim nümayəndəm gedib onlarla birinci görüş keçirib. Və ondan sonra onları dəvət eləmişik Bakıya. Gəlin, danışaq. Onlar bundan imtina etdilər. Ondan sonra ikinci dəfə biz onları dəvət eləmişik Bakıya, yəni Qarabağda yaşayan erməni azlığının nümayəndələrini. Ondan da imtina etdilər. Da üçüncü dəvət olmayacaq. Ya özlərini, boyunlarını büküb gələcəklər, ya da ki, indi başqa cür hadisələr inkişaf edəcək. Hadisələrin başqa cür inkişaf edəcəyini isə onsuz da tarixdə ən acı, ən ağır günlərini yaşayan haylar, xüsusən də Qarabağ erməniləri yəqin ki, istəmirlər. Yox, əgər istəyirlərsə və müəyyən dairələrin əlində yenə də alətə çevrilmək, maşa rolunu oynamaq onlara xoşdursa, o zaman əmin olun ki, hadisələrin başqa cür inkişafı sizin xeyrinizə deyil. Görünür, haylar 44 günlük vətən müharibəsinin dadını bir qədər unudublar. Bəlkə yada salaq. İnanın, əziz tamaşaçılar, bu kadrları dönə-dönə göstərməkdə məqsədimiz yeni müharibə arzusu deyil. Qalib olmağımıza, düşmənin başını əzməyimizə rəğmən biz yenə də sülh istəyirik, biz əminamanlıq istəyirik, biz 30 ildən sonra doğma dədə-baba torpaqlarına qayıdan soydaşlarımızın təhlükəsiz həyatını istəyirik. Və tam mübaliğəsiz deyə bilərik ki, bugün regionda, konkret Qarabağda sülhü də, əminamanlığı da, təhlükəsizliyi də təmin edən nə Amerika Birləşmiş Ştatları, nə Avropa, nə də Rusiyadır. Sülhün təminatçısı, özü də yeganə təminatçısı Azərbaycan ordusudur. Qalib Azərbaycan ordusu. Amma bu belə olmamalıdır axı. Biz hər kəsin, ilk növbədə isə Ermənistanın da sülhə çalışdığını görmək istəyirik. Çünki sülh yalnız Azərbaycana lazım deyil, həm də Ermənistana, o cümlədən də region ölkələrinə, Gürdistana, Rusiyaya, Türkiyəyə lazımdır. Lakin gəlin görək, hər kəs mi bu istiqamətdə sözdə yox, məhz əməldə praktik addımlar atır? Çox təəssüf ki, xeyir. Belə olan halda biz nə etməliyik? Əlbəttə ki, gücümüzü göstərməliyik. Çünki tarixən olduğu kimi bugün də güc, nə edəsən ki, həm ədalət,
həm beynəlxalq hüquq, həm də hörmət deməkdir. Bəli, yalnız gücümüz sayəsində Qarabağı işğaldan azad etdiyimiz kimi, yalnız gücümüz sayəsində də Xankəndi Laçın yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsi qurduq və həmin məntəqə az qala bütün dünyada müzakirə olunsa da, bəzi erməni havadarları həyasızlıq edib hay-küy qaldırsa da, haylar bu hadisədən süni şou düzəltməklə onu danışıqlar predmeti etməyə çalışsalar da, Azərbaycanla bağlı əsasız qətnamələr qəbul edilsə də olmadı, alınmadı. Sonda həmin post quruldu və hər kəs, o cümlədən də Qarabağdakı etnik ermənilər İrəvan və Xankəndəki xaç atalarının pafoslu, emosional çıxışlarının mənasız olduğunu anlayıb, ədəb ərkanla, qarşılıqlı hörmət və anlayışla Laçın yoxlama postundan istifadə etməyə başladılar. Əlbəttə ki, bu görüntülərdən dəli olan dairələr var. Özü də həmin dairələr yalnız Ermənistanda oturmayıb. Onlar həm də uzaq Amerikada, Avropada, Rusiyada, elə canıb qonşumuz İranda oturub. Və bu dairələr Azərbaycanı üz-üzə heç nə deyə bilmədiyindən, deyəndə də sərt cavablarını aldıqlarından alət kimi erməni separatçılarından istifadə edirlər. Bölgədə təxribatlar törətməklə vəziyyəti gərginləşdirməyə çalışırlar. Elə bu yaxınlarda belə bir hal qeydə alındı. Mürkü geyimli erməni hərbçisi postda saxlanıldı. Hadisədən dərhal sonra erməni mediası bunu insan hüquqlarının məhdudlaşdırılması halı kimi qələmə verməyə çalışsa da, Azərbaycan hərbçilərinin sayıqlığı düşmənin növbəti təxribatına çox ciddi zərbə oldu. Başqa sözlə, yenə də alınmadı Paşinyan. Odur ki, gec yaxud tez reallıqla barışın və mövcud reallıqdan irəli gələrək konkret addımlar atmağın zamanı yetişib. Bu addımlar hansılardır? Azərbaycan Prezidenti İlham Əliyev dəfələrlə həmin suala cavab verib. Elə Laçında yerli sakinlərlə keçirilən görüşdə də dövlət başçısı bir daha həmin məqamlara toxundu. İzləyək. Bugün o bölgədə istənilən əməliyyatı keçirmək üçün hər bir imkanımız var. Ona görə dırnaqarası parlament buraxılmalıdır. Özünü prezident adlandıran ünsür təslim olunmalıdır. Bütün dırnaqarası nazirlər öz vəzifələrini artıq kənara qoymalıdırlar. Dırnaqarası deputatlar və s. Ancaq o təqdirdə onlara güzəşt oluna bilər. Ancaq o təqdirdə hər hansı bir amnistiyadan söhbət gedə bilər. Onu da bildirməliyəm ki, son vaxtlar beynəlxalq təşkilatlar faktiki olaraq bizim mövqeyimizlə tamamilə razılaşıblar. Və bunu mən müxtəlif görüşlər əsnasında artıq görürəm. Yəni, nəyə görə razılaşıblar? Ona görə ki, biz haqlıyıq və ona görə ki, biz mövqeyimizdən kənara bir addım belə atmırıq. Və beynəlxalq birlik separatçı dörd töküntünün gələcəyini düşünməkdən imtina etdikcə, beynəlxalq birlik məhz Azərbaycanın mövqeyi ilə razılaşdıqca, İrəvanın Qarabağ ətrafında yeni oyunlar qurmaq imkanları azalır. Başqa sözlə, məhz Prezident İlham Əliyevin diplomatik gedişləri, atdığı rasional addımlar nəticəsində Ermənistanın yalnız iki yolu qalır. Ya sülh, ya da müharibə. Separatçılar da bilməlidirlər ki, onların iki seçimi var. Ya Azərbaycan bayrağı altında yaşayacaqlar, ya da ki, çıxıb gedəcəklər. Biz separatçıların əsas simalarından biri olan Serjik Sarkisyanı, Robert Kaçeryanı, Seyran Oğanyanı iti qovan kimi qovmuşuq Qarabağdan. İti qovan kimi qovmuşuq. Diz çöktürmüş onlara. Onlar 2-ci Qarabağ müharibəsi zamanı Qarabağa gəlmişdilər. Bizimlə vuruşmağa göyə gəlmişdilər. Doğuşan kimi üçü də qaçdı bizim torpağımızdan. İndi heç biri burnu da soxa bilmir. Nə Xankəndinə, nə başqa bir yerə. Odur ki, haylar, bax bu iki yoldan
birini seçməlidirlər və seçdikləri yolun hansı olacağını da artıq ortaya qoymalıdırlar. Necə deyərlər, oyun dövrü bitdi. Bunu Ermənistan başbilənləri də kifayət qədər yaxşı anlayır. Və son günlər biz rəsmi şəxslərin dili ilə Ermənistanın silahlanma yolu ilə gedəcəyinə dair bəyanatlar eşidirik. Nə deyirik? Olsun. Görünür, Rusiya sülhməramlarının əli ilə bölgəyə qanunsuz silah toplayan, yaxud müəyyən təlimlər keçən dığalar özlərini yeni müharibəyə hazır hesab edirlər. Bir qədər öncə dediyimiz kimi, görünür 44 günlük müharibənin dadını unudublar. Zaman axı çox şey unutdurur. Nə deyək? Sadəcə bilin və yadda saxlayın ki, Azərbaycan sülhə hazır olduğu kimi müharibəyə də hazırdır və müharibə başlasa elə vətən savaşında Dovşan tək yuvalarında gizlənən, amma bugün Qarabağın müdafiəçiləri obrazında qəhrəman kimi təqdim olunan Köçəryan, Sarkisyan, Ohanyan və digər yanlar bu dəfə də gizlənmək üçün sıçan deşiyi axtaracaqlar. Necə deyərlər? Seçim sizindir. İndi gəlin görək Ermənistana nə baş verir. Serjik indiki komanda ilə bağlı bəzi kompromatları mediaya sızdıraraq sülh prosesini yarımçıq qoymaq, paralel olaraq bəlli mərkəzlərə yaşıl işıq yandırmaqla itirdiyi reputasiyasını bərpa etməyə çalışır. Həmin mərkəzlərdən biri də uzağa getmək lazım deyil, elə Rusiyadır. Xuntaçılar və separatçı törtöküntü dərdən qabıqdan çıxırlar ki, Qarabağa görə məsuliyyəti Paşinyan yox, məhz Rusiya üzərinə götürsün. Xüsusilə Laçın yolunun Rusiya sülhməramlarının nəzarəti altına qaytarılmasını həyatı vacib hadisə, strateji addım kimi xarakterizə edirlər. Buna nail olmaq üçünsə məsələni humanitar fəlakət kimi təqdim edir. Beynəlxalq Ədalət Məhkəməsinin tələblərinin icrası ətrafında ajiotaj qaldırırlar. Azərbaycan nikakoy koridor ne zablokirovan. Что касается дороги Лачин-Ханкенди, то она открыта. На границе между Арменией и Азербайджаном, которую вы признаете, установлен погранично-пропускной пункт в соответствии со всеми международными нормами. Этот погранично-пропускной пункт находится в 20 метрах от поста российского миротворческого контингента. И на сегодняшний день через этот погранично-пропускной пункт жители Азербайджана армянской национальности, которые проживают в Карабахе, свободно перемещаются в сторону Армении. Никаких препятствий нет, в том числе и пациенты, которых перевозят по линии Красного Креста, а также и машины скорой помощи из города Ханкенди. Президент Илхам Алиевин Москвадан вердии бахпу мессаж. Həm erməni propagandasına tutarlı zərbə olmuşdu, həm də Rusiyanın bu məsələdə mövqeyinə kifayət qədər aydınlıq gətirmişdi. Yəni, Paşinyan xatırlayırsınızsa, yeri düşdü düşmədi, Laçın Xankəndi yolunda quraşdırılan nəzarət buraxılış məntəqəsini ortaya atmaqla və yazıq-yazıq Rusiya prezidenti Vladimir Putinin ağzına baxmaqla ondan kiçicik dəstək gözləyirdi. Lakin bu olmadı. Və Rusiya liderindən Laçın postu məsələsində dəstək ala bilməyən Ermənistan aqressiyasını həm Bakının, həm də Kremlin üzərinə yönətmək qərarına gəldi. Nə baş verdi? Təxribatların sayı artdı. Daha sonra nə baş verdi? Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan ölkə ictimai televiziyasına müsahibə verərək açıq şəkildə bildirdi ki, Ermənistan ərazisindən Zəngəzur dəhlizi çəkilsə belə, onlar dəhlizə nəzarət imkanını Rusiyaya verməyəcəklər. Əlbəttə ki, bu demarşa Moskvadan dərhal reaksiya gəlməli idi və gəldi də. Rusiya Xarici İşlər Nazirliyinin xətti ilə İrəvana çox sərt tərzdə etiraz bildirildi. Etirazın kökündə isə Ermənistana seçim mesajı var idi. Rusiya və Qərb arasında konkret seçim etmək mesajı. Görünür, Paşinyanın ikili oyunları artıq şimaldakıları da qani etmir və Moskva forpostuna dəmir pəncəsini göstərməyə hazırlaşır. Bir sözlə, ermənilər heç bir istiqamətdən müsbət impuls almadığından hər an ciddi səhvə yol verə bilərlər. Ən böyük səhv isə konstruktivlikdən uzaqlaşıb sülh sazişindən imtina etmək olacaq.
Əgər onlar konstruktiv olmasalar, biz diplomatik tədbirlərdən başqa hər hansı bir digər tədbirlərə əl atmağı planlaşdırmırıq. Bu qədəri bizə bəsdir. Buna görə sadəcə sülh olmayacaq. Kommunikasiyalar açılmayacaq. Onlar yenə də təcrid olunacaqlar və onlar bu yeni geosiyasi konfigurasiyada özlərinə yer tapmalı olacaqlar. Çünki bütün geosiyasi vəziyyət, söhbət təkcə regiondan deyil, qlobal vəziyyətdən gedir, dəyişib. Bizim orada öz yerimiz var. Bu yer çox sabitdir və getdikcə daha da möhkəmlənir. Lakin onlar üçün bu böyük çağırış olacaqdır. Və bizim dünyadakı yerimizdə qlobal güclərin bugün Azərbaycanın atdığı addımlara ən pisalda reaksiya verməmələri, ən yaxşı halda isə dəstəkləmələri Ermənistanın sözünün tam mənasında dəliyidir. Məsələ buna görə də Haylar ordumuzun Füzuli, Xocalı və Şuşa rayonları istiqamətlərində yerləşən mövqələrini fasilələrlə atəşə tuturlar. Bundan başqa silahlı banda üzvləri kənd təsərrüfatı işləri adı altında Ağdam, Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonları istiqamətlərində yerləşən mövqələrimizin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstərdilər. Məsələnin ən acınacaqlı tərəfi isə odur ki, bütün bunlar Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi ərazilərdə, Rusiya sülhməramlarının gözü qarşısında baş verir və bütün bunlar da azmış kimi erməni tərəfi Basar Keçər rayonu istiqamətində. Ermənistan silahlı qüvvələrinin hərbi qulluqçularını daşıyan avtomobilə ordumuzun atəş açdığı barədə dezinformasiyalar tirajlayır. Nə etmək istəyirsən Ermənistan? Kimə arxalanırsan? Onlar əfsuslar olsun ki, bugünə qədər kiməsə arxalanırlar. Ki, kimsə gələcək, onları xilas edəcək, kimsə gələcək Azərbaycanla müharibə aparacaq. Bunlar hamısı cəfəngiyyətdir. Əgər ikinci Qarabağ müharibəsi zamanı biz güclü iradə göstərmişik və heç kim cürət eləmədi bizə qarşı kənardan müdaxilə etsin, bugün bütün bu torpaqlara yenə də sahib olandan sonra kim gəlib ermənilərin yerinə bizimlə vuruşacaq? Əlbəttə ki, heç kim. Yaxud vuruşdu nə olacaq? Zaten ikinci Qarabağ müharibəsində də biz region ölkələrdən Ermənistana maşın-maşın yardımlarının, yaxud erməni əskərlərinin paltarını geyinib işğalçı ordunun tərkibində vuruşduğunun dəfələrlə şahidi oldu. Nə oldu? Məyər 44 günlük vətən müharibəsində Azərbaycan yalnız Ermənistanla vuruşurdu? Əlbəttə ki, xeyr. Həm də erməni sevdalıları ilə və bu döyüşdə qələbə qazanan Azərbaycan oldu. İndi də eyni mübarizəni, eyni zəfəri məhz diplomatiyada davam etdiririk. Ermənistanın 10 noyabr sənədi ilə alver etmək imkanlarına, o cümlədən də bir qədər öncə toxunduğumuz 20-ci əsrin 70-ci illərinə aid, daha dəqiq desək 1975-ci il xəritələr ətrafında qurduğu oyunlara imkan vermirik. Biz bir mənalı şəkildə bildiririk ki, SSR dövründə qəbul edilən xəritələr yalnız 1991-ci il Almata bəyannaməsinə qədər qüvvədə olmuş sayıla bilər. Çünki SSR iflasa uğradı və müttəfiq respublikalar ərazilərinin sərədlərini Almata bəyannaməsi çərçivəsində müəyyən edərək BMT-yə daxil oldu. Ona görə də Azərbaycan istinad mənbəyi kimi 1975-ci il xəritələrini deyil, bütün mövcud olan hüquqi sənədlərin əsas götürülməsini məntiqli sayır. Yox, əgər Ermənistan ona sərf edən 1975-ci il xəritəsindən yapışırsa, Azərbaycan da elə 1920-ci ilə qədər olan xəritələri əsas götürə bilər. O halda nə baş verəcək? Ermənistan ən azından Zəngəzur və Göyçə mahalının itirilməsi faktı ilə barışmalı olacaq. Hə, nə deyirsən Paşinyan? Razısan? 1920-ci ildə Sovet hökumətinin qərarı ilə və erməni millətçilərinin təkidi ilə digər bizim tarixi torpağımız Zəngəzur da Azərbaycandan ayrılıb və Ermənistana birləşdirildi və bu xalqımıza qarşı növbəti cinayət idi. Bunun da məqsədi tam aydın idi. Birincisi, erməni millətçiləri Sovet hökumətində mühüm vəzifələrdə idi. Digər tərəfdən Azərbaycanı
Naxçıvandan və Türkiyədən coğrafi nöqtəyə nəzərdən ayırmaq üçün atılmış bir addım idi. Sadə bir müqayisə. İrəvan uzun zaman iddia edirdi ki, Qarabağ 1991-ci il dekabrın 10-unda referendum keçirilməklə güya müstəqilliyini elan edib və heç vaxt müstəqil Azərbaycanın tərkib hissəsi olmayıb. Elədirsə, siz də bunu qəbul edin. 1975-ci il xəritələri Sovet dövrünə aiddir, düzdürmü? Və o zaman Zəngəzur da Sovet hakimiyyətində məhz rəhbər postlarda əyləşən ermənilərin əli ilə Ermənistana birləşdirilmişdi. Lakin SSR-i dağıldı və ittifaqın dağılması həm də o anlama gəlir ki, onun qəbul etdiyi qərarlar tarixin zibilliyinə atıldı. Bunu avtomatik olaraq Zəngəzura şamil etsək, deməli, Azərbaycan rahatlıqla həmin ərazilərə iddiasını ortaya qoya bilər. Başqa sözlə, haylar, Azərbaycan sizin rəhbər tutduğunuz 1975-ci il xəritələri üzərindən iddialar qaldırsa, o halda indiki müstəqil Ermənistan dövlətindən əsər əlamət belə qalmayacaq. Odur ki, yaxşı olar danışmayın, reallıqlarla barışın. Reallıq isə həm də əlbəttə ki, Zəngəzur dəhlizidir. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə, daha asan həll edəcək. İstəməsə də, zorla həll edəcək. Bizim mövqeyimiz dəyişməz olaraq qalır. Zəngəzur dəhlizi mütləq açılmalıdır. Zəngəzur koridorunun tam fəaliyyəti üçün həm dəmir yolu, həm avtomobil yolu olmalıdır. Biz Bakıda arabaya oturub, rahatlıqla Türkiyə oradan keçə bilərik. Nə qədər tez Ermənistan bunu dərk eləsə, o qədər də onlar üçün yaxşıdır. Bəli, Azərbaycanın sülh sazişini imzalamaq üçün qarşı tərəfə təqdim etdiyi şərtlər sırasında regional kommunikasiyaların açılması olduqca mühüm yer tutur. Paşinyan isə əksinə, bütün çıxışlarında 10 noyabr sənədində Zəngəzur dəhlizi ifadəsinin olmadığını iddia edir və beləliklə də kommunikasiyaların bərpasını əngəlləyir. Son günlər başnazir ümumiyyətlə illüziya kimi görünən daha bir təklif irəli sürdü. Заключение соглашения о свободной торговле с Ираном станет сильным импульсом для развития стратегических отношений и важным направлением для развития сотрудничества. О Евразия экономической бирлинин үзлеринә, о җөмледән Ерменстана Иранла азат тиҗарат әлагәләре хакында сазиш имзаламагын ваҗиблигине субут итмәгә чалышыр. Пашинян хисап итер ки, Иран базарына дәхил булмак, ихраҗатчылар өчен әлверишле шәраит яратмакла бәрабәр, шимал җануб ва шәрк гәрб маршрутларының да стимуллаштырылмасына гетирип чыгарачак. Нечә диярләр? Хай мәнтиги. Ermeni fanatikləri anlamalıdırlar ki, İran bazarına daxil olmaqdansa, Zəngəzur dəhlizi üzrə çəkiləcək dəmir yollarına qoşulmaq onların kommunikasiyalarla bağlı planlarına ən böyük töhfə verəcək. Yəni bu xətt həm daha sərfəli, həm də daha operativ imkanlar yaradacaq. Bu dəmir yolunun bir qolu Azərbaycanın Naxçıvan Muxtar Respublikasının Culfa şəhəri vasitəsilə İrana daxil olacaq. Ermənistan da bura daxil olacaq. Beləliklə, Ermənistan İranla onun arasında olmayan və heç vaxtda olmayacaq dəmir yolu əlaqəsinə malik olacaq. Çünki Ermənistan İran sərhədinin coğrafiyası və tunellərin tikilməsi zərurəti bu dəmir yolunun dəyərini bəlkə də minimum 3-5 milyard dollar edəcək. Bu layihəyə kim sərmayə qoyacaq? Heç kim. Ermənistanın İranla dəmir yolu əlaqəsi qurmağının yeganə yolu bizdən keçir. Ermənistanın Rusiya ilə dəmir yolu əlaqəsi qurmağının yeganə yolu bizdən keçir. Prezident ötən il Ada Universitetində bu sözləri deyərkən Ermənistanın da reallıqlara adekvat davranacağını düşünürdük. Lakin görünür, erməni məkri
pragmatik iqtisadi əməkdaşlıqdan hələ çox üstündür. Ona görədir ki, İrəvan nəinki Zəngəzur dəhlizinin əleyhinə çıxır, üstəlik Azərbaycanın əsas körpü rolunu oynadığı strateji layihələrə giriş əldə etməyə çalışır. Dəyişməyən bir həqiqət var, əziz tamaşaçılar. Əgər məğlub ölkə 10 noyabr bəyanatının 9-cu bəndində qeyd olunduğu kimi Azərbaycanın əsas hissəsini Naxçıvanla birləşdirəcək dəmir yolu və avtomobil yolu xətlərinin çəkilməsinə razılıq verməsə, həm Türkiyə, həm də Azərbaycanla münasibətlərin normallaşdırılması, dolayısıyla Cənubi Qafqazda sülhün təmini istiqamətində atılan adımlar heçə yönəcək. Azərbaycan Prezidenti və Ermənistanın baş naziri arasında müxtəlif platformalarda intensivləşən danışıqlar 30 illik işğaldan sonra yekun sülhün əlçatan olduğunu göstərir. İndi əsas məsələ qarşı tərəfin sülh sazişinin şərtləri üzrə manipulyasiyadan imtina etməsi, Vaşinqton, Brüssel, Moskva və Kişinyov müzakirələrinin baş tezislərinə adekvat davranış sərgiləməsidir. Təbii, belə bir davranış dövlətlərarası münasibətlərin qurulmasına dair sazişi tezliklə imzalamağa, dövlət sərhədinin delimitasiyası, nəqliyyat kommunikasiyalarının açılması üzrə qalan fikir ayrılıqlarını aradan qaldırmağa gətirib çıxaracaq. Delimitasiya bizim şərtlərimiz əsasında, yəni ədalətli şərtlər əsasında olmalıdır. Sülh müqaviləsi beynəlxalq şərtlər əsasında olmalıdır. Naxçıvana yolumuz açılmalıdır. Və Qarabağda hələ də kök salmış Ermənistan ordusunun nümayəndələri oradan çıxarılmalıdır. Bu bizim şərtlərimizdir. Mən bu şərtləri, bax burada Laçın şəhərində deyirəm ki, hər kəs görsün ki, biz bugün buradayıq və burada əbədi olacaq. Əlbəttə, Paşinyan hakimiyyəti bunları dərk edir. Lakin hələ də cəmiyyətin Miyatsum ideyası ilə zəhərlənməsi, Xunta rejiminin davamçılarına saxta arçaq ideologiyası ilə erməni şüuruna təsir etmə gücü, rəsmi İrəvana praktik addımlar atmaq, yaxud cəsarət ortaya qoymaq imkanı vermir. O yüzdən gah Paşinyan, gah Ararat Mirzayan, gah da Armen Qriqoryan mütəmadi olaraq sülh prosesinin mahiyyətinə zidd açıqlamalar verir, dialoq prosesini dolaşıqlığa salmağa çalışır. Məsələn, Paşinyan sonuncu Soçi səfəri zamanı Ermənistanın regional iqtisadi və nəqliyyat kommunikasiyalarını açmağa hazır olduğunu deyir, ancaq eyni zamanda Zəngəzur dəhlizinin reallaşmasını istəmədiklərini bildirir. O halda regional kommunikasiyaların hansı formatda açıla biləcəyi sual altına düşür. Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan isə sülh danışıqlarının sürət götürdüyü bir dövrdə Laçın yolunun açılması tələbini səsləndirir. Yol açılmayacaqsa, silahlanma prosesinin davam edəcəyini bəyan edir. İndi deyirlər ki, gedib gəndə o beynəlxalq məhkəməyə müraciət edəcəklər. Dedilər, gedin müraciət edin də, sonra da gözlüyün bir 10 il, 15 il, 20 il. Yəni, bu axı belə deyək, bir tərəfli qaydada həll olunan məsələ deyil. Azərbaycan öz sərhədlərində durub və heç kəs bizi o sərhəddən tərpətmək nə hüququ var, nə də gücü. Və salam. Əslində bir neçə gündür ki, Laçın sərhəd buraxılış məntəqəsindən yayımlanan görüntülər artıq etnik ermənilərin reallıqla barışdığını, bu davranışın tezi ilə Qarabağ ermənilərinin Azərbaycan cəmiyyətinə reinteqrasiyaya səbəb olacağını təsdiqləyir. Ancaq Qriqoryanın yanlış interpretasiyaları Laçın postunu humanitar terror və yaxud etnik təmizləmə mənbəyi kimi təqdim edənlərin maraqlarına cavab verir. Hətta bu həftə İrəvanda səfərdə olan Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Tovya Klarla görüşəndə belə erməni rəsmiləri reallıqları təhrif edərək Azərbaycanın postu ləğv etməyə borclu olduğu sərsəmləmələrini ortaya qoydular. Qərbin bəzi erməni sevdalıları isə bir qədər də irəli gedərək Bakıya Qarabağ ermənilərini elektrik və qazla təmin etmək, yüklərin və adamların sərbəst keçidinə şərait yaratmaq kimi müraciətlər ünvanladılar. Artıq Laçın rayonunun Ermənistanın sərhəd hissəsində sərhəd keçid məntəqəsinin qoyulması beynəlxalq qurumlar tərəfindən tanınıb və Ermənistanın bu istiqamətdə hansı iş aparmasının asılı olmayaraq vəziyyət Nikol Paşinyana çox yaxşı bəllidir və Paşinyan Ermənistanda hamıdan çox yaxşı bilir ki, bu məsələ ilə onunla da müzakirə edilmişdir və bəlli idi ki, prosesin sonu nədən ibarət olacaq. Haqqında danışdığımız reallıqlar Ermənistanın sülh sazişini imzalaması üçün bir növ yol xəritəsidir. Çünki məğlub ölkə absurd iddialarla çıxış etməməlidir. Buna beynəlxalq hüquq və Azərbaycanın yaratdığı post-müharibə reallıqları imkan verməyəcək. Odur ki, haylar və onların havadarları Qarabağ ermənilərini yeni harbi avanturalara təhrik etməkdənsə, qanunsuz silahlı bandaların ləğvinə artıq
artık başlamaq lazımdır. Vaxtınız daralır, yolunuzu dəyişmək istəmirsinizsə, bilin ki, Azərbaycanda sizi düz yola gətirmək üçün yetərincə mərmi, silah, texnika və ümumilikdə hərbi potensial var. Odur ki, düşünün. Malik Həsənov, Rüfət Seyidov, Həftə. Son bir neçə gün ərzində mətbuata sızılan məlumatlardan belə aydın olur ki, Ermənistan 10 noyabr bəyanatının 4-cü bəndində nəzərə tutulan öhdəliyin ziddinə gedərək Qarabağ ərazisindəki qanunsuz hərbi birləşmələrini nəinki ləğv etmək istəmir, üstəlik regionu silah arsenalına çevirmək üçün bəzi addımlar atır. Və bu məsələdə onların əsas dayağı kimdir? Əlbəttə ki, Fransa. Verilən məlumatlara görə, yaxın vaxtlarda rəsmi Parisin icazəsi ilə Hindistandan Ermənistana silah çatdırılacaq. Söhbət özü yeriyən artilleriyadan gedir. Fransanın erməni diasporu Prezident Macronun birbaşa razılığı və xeyir duası ilə maliyyələşməni öz üzərinə götürüb. Amma məsələni gizlətmək üçün silahların birbaşa İrəvana deyil, əvvəlcə İrana, daha sonra isə quru yolu ilə Ermənistana gətirilməsi planlaşdırılır. Bax belə. Düzdür, Fransa öncə bu məlumatların yalan olduğunu bildirməyə çalışsa da, Macronun diqqətinə çatdırırıq ki, Fransanın Ermənistana silah yardımı barədə məlumatlar bizim mediadan da əvvəl Avropa mətbuatında geniş yer aldı. İnanmırsan, buyur bax. Yəni Macron belə məsələlərin ömrü elə analoji hallar kimi, hərçənd Ermənistanı silahlandırmaq əməli bizim üçün ən pis yola düşməkdən belə daha ağır hərəkətdir, cəmi 40 gün çəkir. Sonra hamı bundan xəbər tutur. Necə ki, tutdu da. Odur ki, demokratiyadan dən vuran, danışıqlar prosesinə zorla başını soxmaq istəyən, 3-cü dünya müharibəsində bilmirsən Rusiyanın mı, yaxud Ukraynanın mı yanında olan Macron, görəsən nə etməyə çalışır? Bir tərəfdən Volodymyr Zelenski ilə görüşüb ona dəstək verdiyini nümayiş etdirən Macron digər tərəfdən də Rusiya ilə gizli danışıqlar aparır. Sənin işin gücün yoxdur mu, Macron? Olmayan beynini Avropada ən çox korrupsiya uğramış hakimiyyət kimi ad qazandırdığın Fransanın daxili işlərinə niyə yönətmirsən? Ümumiyyətlə, Fransada nələrin baş verdiyindən xəbərin var mı? Bax, bu sosial problemləri həll etməkdənsə burnunu Azərbaycanın daxili işlərinə soxmağının mənası nədir, Macron? Yoxsa sülhə doğru real adımların atıldığı bir zamanda Ermənistanın hərbi sponsoru rolunda çıxış etməklə Cənubi Qafqazı 2-ci Ukraynaya çevirmək istəyirsən? Və bu yerdə diqqətinizi daha bir mühüm detala yönəltmək istərdik, əziz tamaşaçılar. Gəlin izlətməyək ki, bugün regionda Ermənistan, Fransa, İran, Hindistan adlı anti-Azərbaycan bloku var. Bu blokun rəhbəri kimdir? Ermənistan? Əlbəttə ki, yox. Ermənistanın buna sadəcə olaraq gücü çatmaz. Mafiya qrupuna başçılıq edən Fransadır. Elə bu birliyin sponsoru da əsasən Fransadır. İrəvanın Naxçıvanla sərhəddə metallurgiya zavodu tikməyə hazırlaşması, Zəngəzurda bəzi ölkələrin təcili konsulluq açmaq planları,
Həmçinin Amerika Birleşmiş Ştatlarının Ermənistandakı yeni səfirinin Zəngəzur regionuna səfər etməsi, üstəlik Paşinyanın Şimal-Canub və Şərq-Qərb layihələri ilə bağlı dedikləri sözü gedən dörtlüyün Cənubi Qafqazla bağlı ekspansiv siyasətinin çox şaxəli xarakter daşıdığından xəbər verir. Həmçinin bir mühüm məqam 70 milyon dollar dəyəri olan metallurgiya zavodunun Araz dəyəndə tikilməsinin garantı və sponsoru kimdir? Yenə də Fransa və ən əsası Amerika Birləşmiş Ştatları. Bu zavodun regionun ekologiyası üçün hansı fəlakətə çevriləcəyini yalnız biz deyil, nüfuzlu ekologlar indidən bəyan edir. Söhbət bölgədəki ekosistemin dağıdılması, havanın və suyun toksik tullantılarla çirkləndirilməsindən gedir. Haylara bu yardımı ayıran xarici sponsorlar, konkret olaraq Amerika Birləşmiş Ştatları və Fransa, Ermənistanın əsl məqsədlərinin nə olduğunu anladıkları halda belə bir qərar verirlərsə, bu davamlı sülhə və regional təhlükəsizliyə ən böyük xəyanətdir. Baş verənlər həm də onu düşünməyə əsas verir ki, bugün döyüş meydanında dovşan kimi gizlənən, başını belə çıxara bilməyən düşmən qisasını məhz bu cür ekoloji terrorla alır. Mina təhdidi, faydalı qazıntı yataqlarının qanunsuz istismarı, Oxçu çayın zəhərli tullantılarla çirkləndirilməsinə indi də bu metallurgiya zavodunu əlavə etsək, hayların bəşəri cinayətlərinin silsilə xarakter daşıdığı tam olaraq öz təsdiqini tapmış olur. Bəli, ekoloji terror müasir dövrün ən təhlükəli və ən aktual problemlərindəndir. Qlobal kataklizmlər, müharibələr, iqlim dəyişiklikləri artıq insan müdaxilələri hesabına daha dəhşətli, daha ölümcül xarakter almağa başlayır. Təbii fəlakətlərin süni yollarda törədildiyi barədə qlobal mediada yayılan məlumatlar isə çox ciddi təşviş doğurur. Bəzi hallarda münaqişə tərəfləri üstünlük qazanmaqdan ötürü beynəlxalq konvensiyalara belə məhəl qoymadan bəşəri cinayətlərə əl atır. Böyük bir xaosun yaranmasına səbəb olurlar. Məsələn, 1945-ci ildə Yaponiyanın iki şəhəri Hiroşima və Nagasaki atılan atom bombalarının yaratdığı dəhşət indiyə qədər yaddaşlardan silinmir. Yaxud 1986-cı ildə Çernobıl atom elektrik stansiyasının bir blokunda baş verən qəzanın bölgə flora və faunasına, insanlara, təsərrüfatlara vurduğu zərbəni kimsə unutmur. Və bu zərbənin nəticələri bugün də hiss olunur. Təəssüf ki, bu kimi hadisələrdən hələ də dərs çıxarmayanlar var. Xüsusilə Ukrayna müharibəsi zəminində üz-üzə gələn Qərb və Rusiya hətta nüvə müharibəsinə getməyə belə hazır olduqlarını nümayiş etdirirlər. Və bu tip aksiyalardan biri yola salmaqda olduğumuz həftə baş verdi. Kakhovka su bəndinin partladılması nəticəsində Ukraynanın bir neçə yaşayış məntəqəsinin təbii fəlakətlə üzləşməsi dünyanı sözün əsl mənasında şoka saldı. Hadisəyə görə məsuliyyəti kimsə üzərinə götürmək istəmir. Ancaq Rusiya nə dərəcədə qəribə də olsa Ukraynanı, Ukrayna isə Rusiyanı ittiham edir. Elə bu yerdə mühüm bir nüansa toxunmağı da zəruri hesab edirik. Xatırlayırsınızsa, 44 günlük vətən müharibəsində haylar Mingəçevir su ambarını vurmaq üçün dəfələrlə cəhd göstərdilər. Lakin alınmadı. Azərbaycan strateji obyektin vurulmasının qarşısını aldı. Necə deyərlər, tanış ssenaridir. Dünya birliyi o zamanda baş verənlərə hər dəfə olduğu kimi kar, kor, lal qaldı. Bax, indi Qərb özü Ukrayna böhranı fonunda bu kimi təhdidlərlə üz-üzə qalıb və çıxış yolunu axtarır. Əməkdaşımız Kakhovka və Mingəçevir hadisələri arasında maraqlı paralelli yaparıb. İzləyək. 6 iyun 2023-cü il. Saat 02:50. Rusiya-Ukrayna müharibəsi fonunda bəşəriyyət daha bir müharibə cinayəti ilə üz-üzə qalır. Kherson vilayətində Kakhovka su elektrik stansiyası partladılır.
şiddətli partlayışdan sonra suyun bəndin divarları arasından ətrafa axdığı görülür. Bəndin partladılmasına görə tərəflər bir-birlərini ittiham edirlər. Ən böyük ittiham isə qətdən gəlir. Yalnız öz maraqları üçün fətva verən Qərbin dırnaqarası demokratları bildirir ki, su bəndləri Cenevre Konvensiyası tərəfindən qorunur və onların məhv edilməsi kütləvi qırğın silahının istifadəsinə bərabərdir. Bəli, həqiqətən də Cenevre Konvensiyasının tələbləri bütün su elektrik stansiyalarına şamil edilməli və Qərbin Kaxovka su elektrik stansiyası ilə bağlı reaksiyası digər ölkələrdə də yaranan təhlükələr üçün eyni olmalıdır. Amma gəlin görək bu əslində belədirmi? Uzağa getməyə ehtiyac yoxdur. Qısa xatırlatma idi. October 4, 2020. Vətən müharibəsi. Erməni hərbi birləşmələri tərəfindən Mingəçevir şəhərinə 3 raket atılır. Atılan raketlərdən biri Mingəçevir istilik elektrik stansiyasının 1-6 nömrəli enerji bloklarının qarşısına düşür. Yerli və xarici mediada bu barədə informasiyalar dayanmadan dünya ictimaiyyətinə çatdırılsa da, nədənsə qərb dairələri mövcud vəziyyətə biganə qalır. Sual olunur, suyu bulanmış qərb siyasətinin üssüz demokratlarını səssiz qalmağa nə vadar edirdi? Mingəçevir su elektrik stansiyasına atılan raketlərə görə Ermənistan siyasi hərbi rəhbərliyinə gözün üstə qaşım var deyən tapılmadı. Suyu bulanmış qərb siyasətinin dırnaqarası demokratları ermənilərin atdığı raketlərin yaratdığı fəsadlardan ana bətnində suyu bulanaraq ölən körpələri sakitliklə izlədi. Maraqlıdır, Kaxovka üçün səsi çıxanların 3 il əvvəl səsi niyə batmışdı? Mingəçevir su elektrik və istilik elektrik stansiyalarına atılan raketlərə səs çıxarmayanlar bugün Kaxovka üçün xor oxuyur. Bunu biz əgər müqayisə etsək vaxtı ilə 44 günlük müharibədə çalışırdılar ki, Mingəçevir su elektrik stansiyasında ermənilər uzaq vuran raketlərlə vursunlar və bu platinanın dağılması gətirib Azərbaycanın ondan çox rayonunun su altında qalması deməkdir. Təbii ki, bugün baş verən Kaxovka hadisəsinə Qərb bir cürə reaksiya verir. Ciddi reaksiya verirlər ki, bu gətirib həm Xerson vilayətində, eyni zamanda Zaporojye Atom Elektrik Stansiyasında soyutma sisteminin dağıdılmasına gətirib çıxaracaq, belə bir ciddi fəsad verəcək. Lakin o vaxtlar heç Azərbaycanın haqqında bu fikirləri yürüdən yox idi. Nəzərə alsaq ki, vətən müharibəsi dövründə Ermənistan tərəfindən Mingəçevir şəhərindəki su anbarının və elektrik stansiyasının hədəf alınması çoxsaylı insan tələfatının baş verməsinə və Cənubi Qafqaz regionu üçün ciddi ekoloji fəsadların yaranmasına hesablanmışdır. Oxşar hadisələr vətən müharibəsi zamanında baş vermişdi. Ermənistan hərbiçiləri də Mingəçevir su elektrik stansiyasını partlatmağa cəhd etmişdilər. Ora raketlərlə hücum etdilər, lakin bunların qarşısı alındı. Amma həmin dövrdə beynəlxalq təşkilatlardan və dünyanın aparıcı dövlətlərindən biz heç bir reaksiya görmədik. Bu, beynəlxalq siyasətdə ikiyüzlü yanaşmanın bir təzahürüdür. Yaşanan ümumi mənzərə fonunda istər Kaxovka su elektrik stansiyasının partladılması, istərsə də vətən müharibəsində ermənilərin Mingəçevir su elektrik stansiyası və istilik elektrik stansiyasını partlatmaq istəmələri mahiyyət və məzmun etibarilə eyni məqsədlidir. Fərqli olan isə Qərbin ayrı seçkiliyi və Azərbaycana qarşı həyata keçirilən məkirli plana səssiz qalması idi. Bütün hallarda özlərini demokratiyanın beyin mərkəzi hesab edən Qərb siyasətinin beyinsizləri hər fürsətdə ikiyüzlü və üssüz olduqlarını sübut etmiş olurlar. Reallıqda isə vaxtında Mingəçevirə atılan raketlərə qarşı sərt reaksiyalar həyata keçirsəydilər, bugün Kaxovkada mövcud faciə yaşanmazdı. Kamil Eldaroğlu, Fəzal Kamalov, Elvin Qəhrəmanov, Həftə. Bu yerdə onda qeyd edək ki, Ukrayna tərəfindən daxil olmuş müraciət nəzərə alınaraq, Prezident İlham Əliyevin tapşırığı ilə iyunun 9-da bu ölkəyə humanitar yardım göndərildi. Müxtəlif ləvazimatlardan, o cümlədən nasoslar, boru kəmərləri, rezin qayaqlar və müvafiq geyim əşyalardan ibarət yardım Polşanın havalimanına, oradan isə Ukraynaya çatdırıldı. Azərbaycan dövləti adından Ukrayna xalqına humanitar məqsədli digər yardımların da göndərilməsi nəzərə tutulur.
Мы очень признательны дружественному азербайджанскому народу, что в очередной раз. Biz dost Azərbaycan xalqına növbəti humanitar yardıma görə bir daha təşəkkür edirik. Bugünkü yardım Ukraynaya çatdırılandan sonra fəlakət bölgəsinə yola salınacaq. Həmçinin 20 ton yanacaq da göndərilib. Bu da xilasetmə əməliyyatlarında istifadə olunan texnika və gəmilər üçün nəzərdə tutulub. Deyə bilərik ki, bizim strateji tərəfdaşlığımız daha da yüksək səviyyəyə qalxıb. Bu əsl və səmimi dostluqdur. Göründüyü kimi Azərbaycan həm müharibə, həm də ekoloji fəlakətin qarşısının alınması üçün Ukrayna xalqına yardım edir. Ancaq Ukraynanı bu sonu bilinməyən müharibəyə təhrik edən dövlətlərdən biri də Fransadır axı. Və bugün Fransa Cənubi Qafqazı yenidən konfrontasiya ocağına çevirməyə can atır. Macron bu yolla həm Afrikada itirdiklərini hardasa kompensasiya etməyə, həm Cənubi Qafqazda siyasi iştirakını qarantlamağa, həm də Yelisey Sarayının Qarabağdakı keçmiş biznesini təzələməyə çalışır. Macronun kiçik bacısına məhəbbətindən belə məkirli planları gerçəkləşdirməyə çalışdığını anlayırıq. Kiçik oyunlar üçün böyük figur kimi tanınan Fransa prezidenti düşünürük ki, səlahiyyət müddətinin sonuna qədər nə ölkə daxilində, nə də beynəlxalq arenada nüfuzunu bərpa edə bilməyəcək. İtirənsə Fransadır. Təsəvvür edin, bir zamanlar diplomatik gücü, ədaləti, reputasiyası ilə öyünən Fransa, sən indi nə gündəsən? Yaxşı, Fransanı başa düşdük. Yəni, erməni diaspor və lobby gücü, ermənilərin tarixən Fransada məskunlaşması və s. bu kimi, belə deyək, qohumluq əlaqələri. İranın bu kampaniyada canla başla iştirakını necə anlayaq? Qarnının yağrı düşüb İran. Son günlər casus şəbəkələrin yenə yaman fəallaşıb. Nə olub İran, nə baş verir? Çox xahiş edirəm, ətrafınızda İrana bir dəfə belə olsun səfər edən varsa, ondan soruşun ki, ölkəyə ayaq bastığın an izlənildiyini hiss etmisənmi? Biri mənə o şəkildə bildirəcək ki, bəli. Yəni, İranda hər bir xarici qonağa bir casus düşür. Amma İran casus şəbəkəsinin xəstəxanalarda çalışması, özü də daha çox məhz Azərbaycanlı pasiyentlərə xidmət edən həkimlərin, xüsusi xidmət orqanlarının əməkdaşları olduğu faktı düzü həm normal, həm də bir qədər qəribə gəldi. Normal ona görə deyirik ki, İranda bir daha, xüsusi olaraq qeyd edək, hər bir əcnəbiyə bir casus düşür. Yəni, qara-baqara İrana ayaq bastınsa səni izləyir. Harada olsan, nə iş görsən, məlumat alır. Amma qəribəsi də odur ki, İrana müalicə almaq üçün gedən insanlara, xüsusən də Azərbaycanlı vətəndaşlara informator kimi baxmaq, heç kimin ağlına gəlməzdi İran, amma sənin ağlına gəlir. Onsuz da İran səhiyyə sisteminin ucuz və tərkibində narkotik maddələr olan dərmanlar üzərində qurulduğunu hər kəs bilməmiş deyil. İrana bir dəfə belə olsun ayaq basan hər kəs gözəl bilir ki, ölkənin səhiyyə sistemində ötən əsrin 90-cı illərinin cihazları və avadanlıqları istifadə olunur. Son 40 il ərzində Molla rejimi ölkədə peşəkar həkimləri kütləvi şəkildə tərk etmək məcburiyyətində qoyub. Və bu azmış kimi İran xəstəxanalarında bilərəkdən səhv diaqnozların qoyulduğu, hətta bədənə müəyyən viruslar yeritməklə qəsdən yeni xəstəliklər üçün şərait yaradıldığı, bununla da millətin, xüsusən də Azərbaycanların genofonduna zərbə vurulduğu ortaya çıxıb. Hər halda Erməniyə kömək edən, ona qucaq açan dövlətdən, hər şeyi gözləmək olar. O cümlədən də həmin dövlətin səhiyyəsindən o cür xainliyi, terroru və ləyaqətsizliyi gözləmək mümkündür. Məhz ona görə də Azərbaycan Xarici İşlər Nazirliyinin İrana getməmək barədə müraciətinə çox ciddi yanaşmaq və ehtiyatlı olmaq lazımdır, əziz tamaşaçılar. Bugün İran təbliğat şəbəkəsi qatı anti-Azərbaycan mövqeyindədir. İranda Azərbaycanlara qarşı sözün tam mənasında repressiya siyasəti yürüdülür. Üstəlik, elə ötən ay İravan mollalarına məxsus kamikadze dronlardan Azərbaycana qarşı istifadə olundu. Deməli, Cənub dövləti hələ də ağıllanmayıb, hələ də özünü dəliliyə vurub. Olsun.
Bir dəli vardı, başını əzdik. Odur ki, ikinci dəlini də ağıllandırmağın ən effektiv yolu, müalicə üsulunu gözəl bilirik. Devam edirik. Azərbaycan sürətlə regionun nəqliyyat logistik mərkəzinə çevrilir. Prezident İlham Əliyevin 2016-cı il martın 17-sində Qaradağ rayonunun Ələt qəsəbəsində yeni Bakı Beynəlxalq Dəniz Ticaret Limanının ərazisi daxil olmaqla azad ticaret zonası tipli xüsusi iqtisadi zonanın yaradılması ilə bağlı tədbirlər haqqında sərəncamı, həmçinin 22 may 2020-ci il tarixində Ələt Azad İqtisadi Zonasının yaradılması və fəaliyyətinin təşkilü haqqında fərmanı bu prosesə əlavə təkan verir. İqtisadi zonanın birinci mərhələsi üçün nəzərə tutulan işlər artıq başa çatdı. Bu münasibətlə keçirilən açılış mərasimində dövlət başçısı iştirak etdi. Dünya nəqliyyat xəritəsində baş verən dəyişikliklər, ənənəvi nəqliyyat marşrutlarının yeniləriylə əvəzlənməsi, təbii, Ələt Azad İqtisadi Zonası kimi strateji logistik mərkəzə sahib Bakının beynəlxalq ovşağa çevrilməsinə böyük təkan verəcək. Ümumi sahəsi 850 hektar olan zonanın 60 hektarında artıq tikinti işləri gedir və bir sıra işlər başa çatdırılır. İnvestorlara icarəyə veriləcək torpaq sahələri inşaat üçün artıq hazırdır. Növbəti inkişaf mərhələsinə aid 138 hektar sahədə isə torpaq işlərinə tezliklə başlanılması planlaşdırılır. Əlbəttə, azad iqtisadi zonanın yaradılması ideyasının təməlində Azərbaycanın dövlət siyasəti dayanır. Xüsusilə son illər qeyri-neft sektorunun inkişafında atılan praktik addımlar da belə bir logistik mərkəzin təşkilini zərurətə çevirir. Ancaq hər şeydən öncə əsas hədəf qeyri-neft sektoruna xarici sərmayənin cəlb edilməsidir. Xarici şirkətlər daha çox neft-qaz sektoruna sərmayə qoyma meyillidirlər. Ona görə bu zonanın yaradılması əminəm ki, Azərbaycanın qeyri-neft sektorunun, iqtisadiyyatımızın qeyri-neft sektorunun inkişafına xidmət göstərəcəkdir. Eyni zamanda burada yaradılacaq infrastruktur investorlar üçün cəlb edici olacaq. Ölkəmizə yeni texnologiyalar gələcək, yeni iş yerləri yaradılacaq və burada işləyəcək Azərbaycan vətəndaşlarının əmək haqqı yüksək olacaq, rəqabət qabiliyyətli məhsul istehsal olunacaq və bizim qeyri-neft sektorumuzun ixrac imkanları genişlənəcək. Həftə içi Prezident İlham Əliyevin açılışında iştirak etdiyi Ələt Azad İqtisadi Zonasının birinci hissəsi onu düşünməyə əsas verir ki, Azərbaycan beynəlxalq səviyyədə rəqabətə davamlı və dayanıqlı, şaxələndirilmiş və ixrac yönümlü iqtisadiyyata malik bir ölkə kimi tanınmaqdadır.
İndiki layihənin icrası nəticəsində ölkəyə daha çox xarici investisiya cəlb olunacaq və yeni iş yerləri yaradılacaq. İqtisadi zonada investorlar üçün də bir çox imtiyazlar tətbiq edilir. Məsələn, investorlar əlavə dəyər vergisi, ödəmə mənbəyində vergi, mənfəət vergisi və hər hansı digər korporativ vergidən azaddır. Zonada idxal və ixrac zamanı gömrük rüsumları və vergilər tətbiq olunmur. Aylıq əmək haqqı 8000 manata qədər olan işçilər üçün gəlir vergisi tətbiq olunmur. Əcnəbi hüquqi və fiziki şəxslərin ələt azad iqtisadi zonasında mülkiyyət sahibi olmasına heç bir məhdudiyyət qoyulmur. İnvestorların əmlakı heç bir halda milliləşdirilə bilməz və s. Onu da əlavə edək ki, iqtisadi zonanın yaradılmasının bir çox üstünlükləri var. Məsələn, Azərbaycan tranzit ölkə kimi imkanlarını genişləndirəcək və ölkə ərazisinə daha çox yük daşımaları nail olacaq. Yeni iqtisadi zona həmçinin dövlət gəlirlərinin və büdcəyə daxil olan vəsaitin artmasına səbəb olacaq. Bu hadisə məşğulluğun inkişafına da mühüm təsir göstərəcək. Bizim Ələt Azad Ticarət Zonasının gələcək fəaliyyəti ilə bağlı böyük gözləntilərimiz var. Zonanın güclü qanunvericilik bazası var. Qaydalar fikrimcə investorlar üçün cəlb edicidir. İlkin infrastruktur hazırda yaradılır. Biz bundan istifadə edərək yeni istehsal sahələri və yeni biznes imkanları yaratmaq istəyirik. Azərbaycanda yaxşılaşan biznes mühitinin olması, vergi və gömrük sahələrində böyük islahatların aparılması və ümumilikdə bizim bütün maliyyə sistemimizin şəffaflığı istiqamətində həyata keçirilən islahatlar hesab edirəm ki, böyük potensial yaradır. Beləliklə, Prezidentin Qlobal Beyin Mərkəzlərinin nümayəndələri ilə görüşündə dediklərini də əsas götürsək, 1. Ələt Azad İqtisadi Zonası Şərq-Qərb və Şimal-Cənub nəqliyyat dəhlizlərinin kəsişməsində yerləşməklə Xəzər hövzəsində ən böyük logistika mərkəzi olaraq fəaliyyət göstərəcək. 2. Yaxın gələcəkdə Avropa, Türkiyə, İran, Rusiya, Çin, Orta Asiya, Yaxın Şərq ölkələri üçün Bakı Beynəlxalq Dəniz Ticarət Limanının iqtisadi əhəmiyyəti daha da artacaq. 3. Logistik mərkəz statusunu gücləndirməklə bu zona Zəngəzur dəhlizinin çəkilməsinə zərurət yaradacaq və Qarabağ regionunun beynəlxalq nəqliyyat arteriyasına qoşulmasına təmin verəcək. Bununla da yeni Bakı limanı Avrasiyanın ən əsas nəqliyyat qovşalarından birinə çevriləcək. Beləliklə, Şərq-Qərb və Şimal-Cənub nəqliyyat yollarının coğrafi kəsişməsində yerləşən Azərbaycanın hazırki nəqliyyat logistika infrastrukturu bütün istiqamətlərdə daşımaları həyata keçirməyə imkan verir. 15 milyon ton yükün daşınmasına hesablanmış Ələt Dəniz Limanı yaxın vaxtlarda modernləşdiriləcək və yük daşımaların həcmi 25 milyon tona çatacaq. Bu prosesdə Xəzərdə 50 gəmidən ibarət ən böyük ticarət donanmamızda əhəmiyyətli rol oynayacaq. Azərbaycan dövləti gələcəkdə Qarabağ və Şərqi Zəngəzurun tək nəqliyyat logistik imkanlarından deyil, həm də aqrar sektorundan yararlanmaq niyyətindədir. Dövlət regionun işğaldan öncəki təsərrüfat sahələrini bərpa etmək, Qarabağın ənənəvi qida məhsullarının istehsalına nail olmaq üçün konkret addımlar atır. İndiyə qədər Şuşada, Laçında, Ağdamda, Kəlbəcərdə, Zəngilanda və digər azad edilmiş bölgələrdə aqrar sahədə bir çox yeniliklərə imza atılıb. Məsələn, Laçında Agro və Sənaye Parkı, Cəbrayıldə Araz Vadisi İqtisadi Zonası, Zəngilanda Dost Agroparkı, Kəlbəcərdə qoyunçuluq və arıçılıq təsərrüfatlarının yaradılması və digər tədbirlər bölgədə kənd təsərrüfatının inkişafına heç şübhəsiz ki, ciddi təsir göstərəcək. Prezident İlham Əliyev hələ bir il öncə BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının baş direktoru ilə görüşündə Qarabağda aqrar sektorunun inkişafı ilə bağlı planların uğurla həyata keçiriləcəyini demişdi. Azərbaycan ərazilərinin işğaldan azad edilməsi nəticəsində hazırda biz infrastrukturun, o cümlədən kənd təsərrüfatının inkişafı baxımından həmin torpaqların işlənilməsinin aktiv mərhələsindəyik. Çünki işğaldan azad edilmiş ərazilərdə kənd təsərrüfatı potensialı həqiqətən də çox böyükdür. Bu ərazinin fərqli təbiəti, iqlim qurşaqları və həm yerli istehlak, həm də ixrac üçün istehsalımızı əhəmiyyətli dərəcədə artırmaq imkanı var. Hazırda biz işğaldan azad edilmiş ərazilərdə kənd təsərrüfatının inkişafının planlaşdırılması mərhələsindəyik və ona görə də sizin dəyərli tövsiyələriniz yüksək qiymətləndiriləcək.
Bəli, bugünə qədər görülən işlər dövlət başçısının irəli sürdüyü konsepsiyanın reallaşdığını deməyə əsas verir. Buna təminat verən ən vacib faktor isə azad edilən bütün rayonlarda yeni kəndlərin və yaşayış məntəqələrinin istifadəyə verilməsi, insanların doğma yerlərinə qayıdaraq ənənəvi təsərrüfat sahələri üzrə fəaliyyətə başlamalarıdır. Bu məqsədlə kənd təsərrüfatı məhsullarının istehsalı üzrə böyük ənənələri olan Türkiyə, İsrail, Niderland və digər dost və tərəfdaş ölkələrin təcrübələri də öyrənilir. Ümumiyyətlə isə ölkədə kənd təsərrüfatına dövlət dəstəyinin artırılması, aqrar sığorta mexanizminin tətbiqi aqrar sahənin inkişafına müsbət təsirini göstərir. Təkcə onu xatırladaq ki, 2022-ci ildə Azərbaycanda kənd təsərrüfatı məhsulları istehsalının həcmi 3,4% artıb. Artım dinamikası 2023-cü ilin ilk 4 ayında da qorunub saxlanılıb və bu il ötən ilin müvafiq dövrlə müqayisədə 3,5% artım qeydə alınıb. Bir sözlə, dünyada ərzaq təhlükəsizliyinin bir nömrəli problemə çevrildiyi indiki mərhələdə Azərbaycanın bütün bölgələrində olduğu kimi Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarına da aqrar sektorun dirçəldilməsi aktual məsələ kimi qarşıda durur. Növbəti sujetdə məhz bu istiqamətdə danışacağıq. İzləyək. Başlamaq olar. Başlayın. Dövlətin kənd təsərrüfatı sahəsində həyata keçirdiyi mühüm proqramlar şübhəsiz aqrar sektorun sürətli inkişafına kömək edir. Bu da öz növbəsində həm ixrac imkanlarını artırır, həm də ərzaq təhlükəsizliyinin təminində əhəmiyyətli rol oynayır. Ümumiyyətlə, qlobal səviyyədə baş verən hadisələr, dövlətlər arası münasibətlərdə üzə çıxan yeni tendensiyalar ərzaq təhlükəsizliyini ən aktual məsələ kimi qarşıya qoyur. Ona görə də hökumət 2023-cü ilin sonuna qədər aqrar sektorun stimullaşdırılması, kənd təsərrüfatının aparıcı sahələrinin inkişaf etdirilməsi üçün büdcədən 1,2 milyard manat məbləğində vəsait ayırmağı nəzərdə tutur. Hədəflər sırasında azad olunmuş ərazilərdə yeni torpaqların əkin dövriyyəsinə cəlb edilməsi vəzifəsi də yer alır. Həftə içi Kənd Təsərrüfatı Nazirliyinin yeni inzibati binasının açılışında iştirak edən Prezident İlham Əliyev, əhalinin kənd təsərrüfatı məhsulları ilə etibarlı təminatını bir nömrəli vəzifə kimi qarşıya qoyur. Ənənəvi ixrac-idxal əlaqələrində Ukrayna hadisələrindən sonra baş verən dəyişikliklər, əvvəllər xaricdən idxal edilən ərzaq məllarının bundan sonra daxili imkanlar hesabına tədarükünü strateji məsələyə çevirməkdədir. Bu məqsədlə dövlət sahibkarlığın təşviqi, fermer təsərrüfatlarının inkişafı, kənd təsərrüfatına subsidiyaların ayrılması, o cümlədən son zamanlar xeyli populyarlıq qazanan aqrar sığorta mexanizminin tətbiqi istiqamətində prinsipial addımlar atır. 2023-cü ildə büdcədən sırf ərzaq təhlükəsizliyi tədbirləri üçün 625,2 milyon manat vəsaitin ayrılması məhz həmin məqsədlərə xidmət etməlidir. Əgər aqrar sektorun azad edilmiş bölgələrdəki inkişaf strategiyasına nəzər salsaq, qeyd etmək olar ki, Prezidentin tapşırıqları əsasında bu il üçün dövlət büdcəsindən 4,3 milyard manat əlavə maliyyə vəsait ayrılacaq. Onun 2 milyard 260 milyon manatlıq hissəsi azad olunmuş ərazilərdə yenidən qurma işlərinə sərf olunacaq. Nəticədə, cari ildə böyük qayıdış proqramı üçün ayrılan vəsaitin həcmi 5 milyard 260 milyon manata yüksəldiləcək. Beləliklə, əlavə maliyyə vəsaiti həm qayıdış, həm də quruculuq işlərinin sürətləndirilməsini şərtləndirəcək. Rəsmi məlumatlara görə, 2026-cı ilin sonuna kimi 34.500 ailə işğaldan azad olunmuş ərazilərə köçürüləcək. Yaxın 4 il ərzində dövlət proqramı çərçivəsində Şuşaya bir neçə min nəfərin köçürülməsi nəzərdə tutulur. Əhalinin doğma yerlərində daimi məskunlaşması sözsüz onların kənd təsərrüfatı sahələrində məşğulluğunun təmini məsələsini də həll edəcək. İşğaldan azad olunmuş ərazilərimizin həm potensialı torpaq fondu, beləcə də torpaqların məhsuldar olması və su ehtiyatların digər bölgələrimizlə müqayisədə daha çox olması aqrar sektor üçün yeni imkanlardır. Bu kontekstdən Qarabağ, beləcə də Şərqi Zəngəzur kənd təsərrüfatının inkişafını sözü töhfə verir və töhfə verəcək və gözlərinin kəsinə növbəti illərdə bu töhfə daha çox artacaq. Çünki minadan təmizləmə prosesi davam etdikcə daha çox torpaq sahələri əkin fonduna qaytarılır. Bu da təbii ki, əkinin sahələrin genişləndirilməsini və daha çox məhsul istehsalının əldə edilməsini imkan yaradır. Eyni zamanda Qarabağ və Şərqi Zəngəzur yalnız əkinçilik deyil, həm də heyvandarlıq baxımından üstünlüklərə malikdir və xüsusən heyvandarlığın inkişafı baxımından
imkanlar kifayət qədər yüksəkdir. Ümumiyyətlə isə Prezident İlham Əliyevin Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının tezliklə bərpası proqramının əsas məqsədləri sırasında bunlar dayanır. Ölkə iqtisadiyyatına reinteqrasiya, təhlükəsizlik və sabitliyin ən yüksək səviyyədə təmini, turizm potensialının üzə çıxarılması, Şuşada daxil olmaqla Qarabağ regionunun dünyaya təqdimatı. Qəti şəkildə demək olar ki, hər dörd istiqamətdə prinsipial addımlar atılır. Azad edilən rayonlarda həyata keçirilən quruculuq işləri fonunda aqrar sektorla bağlı infrastrukturun, aqroparkların yaradılması, ənənəvi kənd təsərrüfatı sahələrinin inkişaf etdirilməsi gələcəkdə Qarabağ regionuna məxsus ərzaq məhsullarının Azərbaycan brendi altında dünyaya çıxarılmasına ciddi təkan verəcək. Azərbaycan əsas hədəflərindən biri ondan ibarətdir ki, ərzaq təhlükəsinin təminində yerli istehsal artırılsın və məhz bu məqsədlə də dövlət subsidiya həyata keçirir və Azərbaycan dövlət dəstəyi nəticəsində bir çox məhsullar üzrə qeyd etdiyimiz kimi ərzaq təhlükəsliyinin təmin istiqamətində ciddi nailiyyətlər olmuşdur. Son illərdə həyata keçirilən ən mühüm proqramdan biri isə ərzaqlı buğda təminatı istiqamətindədir. Bildiyiniz kimi dövlət bundan da bağlı xüsusi proqram həyata keçirir ki, Azərbaycan buğda təminatında da öz faizini yüksəltsin. Çünki digər ərzaq məhsullarında 80-90%-dən yüksəkdirsə, məsələn, kartofda biz 90%-dən yüksəyik, meyvə tərəvəzdə ümumiyyətlə 100%-dən artıqdır, ət və süddə 80%-dən yüksəkdir bu rəqəmlər. Bizim buğda təminatında rəqəmimiz 60-70% arasındaydı. Ərzaqlıq buğda təminatı isə bir qədər aşağı idi. Amma dövlətin son siyasəti nəticəsində ərzaqlıq buğda təminatında da bizim göstəricilərimiz qarşıdakı illərdə yaxşılaşacaqdır. Əlbəttə, aqrar sektor üzrə qarşıda duran vəzifələrin icrası həm də kadr potensialından asılıdır. Bugün kənd təsərrüfatı üzrə yetişmiş mütəxəssislərin effektiv fəaliyyəti bəzi gündəlik ərzaq məhsulları ilə təminatın faiz dərəcəsinin qaldırılmasında əhəmiyyətli rol oynayır. Azərbaycan üçün yeni olan aqrar sığorta sisteminin hər tərəfli tətbiqi isə kənd təsərrüfatı sayəsində iqtisadi aktivliyi artırmaqla yanaşı daha çox vətəndaşın həmin sahəyə axınını stimullaşdıracaq. Malik Həsənov, Rauf Məmmədov, Həftə. Yer gəlmişkən, iyunun 9-da Prezident Administrasiyasının işğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli məqsədilə yaradılmış əlaqələndirmə qərargahının rəhbəri Samir Nuriyevin sədirliyi ilə qərargahın Laçın şəhərində növbəti iclası keçirildi. İclasda xüsusi vurgulandı ki, Prezident İlham Əliyevin tapşırıq və göstərişləri əsasında işğaldan azad olunmuş ərazilərdə geniş miqyaslı yenidən qurma və bərpa işləri aparılır. Məcburi köçkünlər doğma yurdlarına artıq qayıtmağa başlayıblar. Dövlət başçısı 2023-cü ilin may ayı ərzində Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarından səfərlər edərək bir çox yaşayış məntəqələrinin təməllərini qoyub. İnfrastruktur və digər obyektlərin təməl qoyma və açılış mərasimlərində iştirak edib. Yenidən qurma və tikinti işləri ilə yerlərdəcə tanış olub. Müvafiq tapşırıqlar verib. Proses davam edir və iri miqyaslı layihələrin reallaşdırılması Prezidentin işğaldan azad olunmuş ərazilərin dirçəldilməsi ilə bağlı müəyyən etdiyi sistemli ardıcıl yol xəritəsinə və strateji xəttə uyğun şəkildə sürətlə icra olunmaqdadır. Digər vacib mövzuya toxunaq, əziz tamaşaçılar. Şuşa Azərbaycanın ikinci diplomatiya paytaxtı kimi artıq nüfuz qazanmaqdadır. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə iyunun 7-sində yenidən qurma, sülh və inteqrasiya, enerji, iqtisadiyyat, ətraf mühit və kapital mövzusuna keçirilən daha bir tədbir Qarabağın bərpası haqqında doğru məlumatların dünya ictimaiyyətinə çatdırılmasında müstəsna rol oynayacaq. Süjet izləyək. Qarabağ və Şərqi Zəngəzurda həyata keçirilən abadlı quruculuq işləri beynəlxalq ictimaiyyətin də diqqətini çəkir. Elə doğma Şuşanın ev sahibliyi etdiyi növbəti beynəlxalq forumun da gündəmi bu oldu.
Biz son derece heyecanlıyıq. Çünkü biz her il bura gelirik ve Qarabağda büyük inkişafı müşahid edirik. Biz yeni aeroport, yeni magistral yollar, demir yollarını görürük. Ve bu sadece Böyük Ambisiyalar Programının başlangıcıdır. Ve burada ne baş verir? Bütün dünyaya örnek olacak yüksek beynəlxalq standartlara cevap veren yeniden qurma gelir. Ve ben çok memnunum ki Qarabağ hamımıza nümunə olacak müasir inkişaf yoluna gelir. Mənim Şuşaya, Qarabağ axırıncı səfərimdə burada yeniden qurma ve bərpa işleri ilkin mərhələsindeydi. Artık aeroportun inşası, yolların çəkildiyini ve daha çok işlerin görüldüyünü şahidiyim. Bizim bu sahədə əməkdaşlığımız gələcəyə sərmayədir. Bu çok mürəkkəb bacarıqlara, siyasetçilerin bacarıqlarına ihtiyacı olan bir investisiyadır. Qarabağ her zaman investorların maraq dairəsində olacaq. Mən Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyirəm. Minalardan təmizləmə, yenidən qurma və məskunlaşma. Azərbaycanın azad edilən ərazilərdə həyata keçirdiyi böyük quruculuq işlərini məhz bu üç kəlmə ilə ifadə etmək mümkündür. Böyük əziyyət tələb edən bu üç proses sürətlə, üstəlik paralel həyata keçirilir. Həm Qarabağ İqtisadi Rayonu və Şuşada görülən işlər, həm də Şərqi Zəngəzurda mina təmizləmə əməliyyatlarından sonra reallaşan layihələr, planlar və perspektivlər, yenidən qurma, sülh və inteqrasiya, enerji, iqtisadiyyat, ətraf mühit ve Kapital adlı konferansın panellerinde müzakirə edildi. 2021-ci ilin noyabr ayında bura ilk səfərim olub ve 2 il sonra büyük değişiklikler görürüm. 2021-ci ildə Cənab Prezident Əliyev buranın planını təqdim etmişdi ve burada görüləcək işlerden danışmışdı. Bu planın addım addım uğurla həyata keçirildiğini görmək valehedicidir. İşlerin necə sistemli həyata keçirildiyi barədə bizə məlumat verdiler. Eyni zamanda bu regionun təhlükəsizliyini təmin etmək əsas meyarlardan biridir. Əlbəttə ki, işğaldan azad edilən ərazilərdə ağıllı kənd, alternativ enerji mənbələrindən istifadə kimi layihələr beynəlxalq təcrübələrdən yararlanmaqla həyata keçirilir. Şuşanın ev sahibliyi etdiyi yenidən qurma, sülh və inteqrasiya, enerji, iqtisadiyyat, ətraf mühit və kapital mövzusunda konferansın təşkili də əslində belə layihələrin geniş müzakirəsi üçün fürsət yaradır. Mədəni irs və ortaq dəyərlər, kapital və iqtisadi inkişafın uyğunlaşdırılması, enerji və dayanıqlı inkişafın ekoloji çətinlikləri mövzuları panel iclaslarda müzakirə edildi. İlk növbədə bu konferansda ərazinin necə yenidən qurulması və bərpası barədə öyrənəcəyimiz məlumat çoxdur. Bu bizim üçün vacibdir, çünki Şuşa Azərbaycanın eyni zamanda mədəniyyət incisidir. Şuşa dahi bəstəkarların, yazıçıların, memarların ocağı olub. Bu irsi qorumaq, saxlamaq və gələcək nəsillərə ötürmək vacibdir. Nizami Gəncəvi Mərkəzinin təşkilatçılığı ilə keçirilən forumun iştirakçıları Şuşanın gəzməli-görməli yerlərinə də baş çəkdilər. Heydər Əliyev və Qarabağ foto sərgisini maraqla izləyən qonaqların sonra Azərbaycanın Milli Xalça Muzeyinin Şuşa filialında regionun xalça nümunələrini yaxından görmək imkanları oldu. Restorasiya olunan Yuxarı Gövhər Ağa Məscidini ziyarət etdilər. Regionda sülhün carçısı kimi çıxış edən Azərbaycan Şuşada keçirilən konferansla bir daha humanist missiyasını təsdiq etdi. İştirakçılara işğaldan azad edilən ərazilərdə qısa müddət ərzində görülən yenidən qurma işləri ilə bağlı ətraflı məlumatın verilməsi isə bu torpaqların əzəli və əbədi sakinlərinin kim olduğunu bir daha göz önünə sərdi. Röya Qarabağlı, Xalid Əliyev, Həftə. Azərbaycan və Ermənistan arasında normallaşma istiqamətində atılan hər bir addım erməni revanşistləri və dünya erməni lobbisi tərəfindən hiddətlə qarşılanır. Yüksək səviyyədə baş tutan Brüssel, Moskva və Kişinyov görüşlərindən sonra Paşinyanı hədəf seçən radikal müxalifət qüvvələri dövlət çevrilişinə çağırış edərək dırnaq arası erməni ləyaqətinin zərbə altında qaldığına dair populist şuarlar səsləndirirlər. Elə bax, bu görüntülər erməni media segmenti tərəfindən saxta erməni patriotizminə xəyanət kimi dəyərləndirilir. Hərçənd, rəsmi İrəvan, baş nazirin ikinci cərgədə Azərbaycan prezidentinin arxasında oturmasını protokol qaydaları ilə əlaqələndirdi. Lakin Paşinyanın məğlub ölkə lideri obrazını hər cüzi imkanda ortaya qoymasını həzm edə bilməyənlər Ermənistanı böyük xaosa sürükləməyə həvəsləniblər.
Xüsusilə də Qarabağdakı separatçı törtöküntü ilə həmrəylik ifadə edərək sülh prosesinə nəyin bahasını olursa olsun əngəl olmağa səy göstərirlər. Ermənistan baş nazirinin Brüssel və Moskva platformalarında Qarabağda daxil olmaqla Azərbaycanın ərazi bütövlüyünü tanıdığını açıq mətindən bildirdikdən, Kişinevdə isə Macron və Scholz'un iştirakı sayəsində özünə sərf edən nəticə əldə edəcəyinə bəslədiyi ümidlər boşa çıxdıqdan sonra agresiv müxalifət daha da hərəkətlənib. Prezident Vagın Xaçaturyanın Nikol Paşinyanla görüşü zamanı ölkəsinin Azərbaycanın ərazi bütövlüyünü tanıdığına dəstək ifadə etməsi ona qarşı da yeni mübarizə cəbhəsinin açılmasına gətirib çıxarıb. Ultraradikallar Paşinyanın Türkiyə prezidentinin səlahiyyətlərinin icrasına başlama mərasimində iştirakına da ən müxtəlif baxış bucaqlarından yanaşıb. Bu səfəri Ermənistan baş nazirinin Azərbaycan-Türkiyə tandemində yeni reallıqların rəsmi qaydada etirafı kimi qiymətləndiriblər. Müxalifət istəyir ki, iki ölkə arasında gərgin vəziyyət davam olunsun. Ermənistan bu və digər formada Azərbaycanın ərazilərinə diyalarını davam etdirsin. Ona görə o ki, daxildə nə baş verir, hesab edirəm ki, bu ikinci məsələdir bizim üçün. Ən əsas məsələ müxalifətdir, onların xaricdə olan dəstəkləyən qüvvələrdir. Həm ölkələr var dəstəkləyən, həm diaspora var, Ermənistan diasporunu dəstəkləyən. Bunlar regionda sülhün bərqərar olmasını istəmirlər. Etirazlarda iştirak edənlər əsasən Sarkisyan Koçaryan radikal kəsiminin tərəfdarlarıdır. Bu isə o deməkdir ki, aksiyalarda diqqət mərkəzində heç də Ermənistanın maraqları dayanmır. Məsələn, Serj Sarkisyan tərəfdarlarına müraciətində deyir: Qarabağla bağlı yeni bəyanatlar olmayacaq, çünki onlar dəyişməyib. Məndən cavab tələb etmək isə təhqir deyil, sadəcə anlaşılmazlıqdır. Paşinyan bütün məsuliyyəti keçmiş hakimiyyətlə bölüşmək istəyir. Amma reallıq odur ki, bu şəxs müəyyən dairələrin əlində alətə çevrilib və istədikləri istiqamətə yönəldirlər. Bugün həlledici seçim anıdır. Düzgün olanı xalq müəyyən edəcək. Hakimiyyət tərəfindən müxalifətin radikal çağırışlarına adekvat tədbirlər həbslərlə müşayiət olunur. Erməni cəmiyyətində ciddi rezonansa səbəb olan digər həbs isə 44 günlük müharibədə ölən erməni hərbiçinin anası Qayani Akopyanın saxlanılmasıdır. O, baş nazirin oğlu Aşot Paşinyanın oğurlanmasında ittiham olunur. Müxalifət Nikolun sifarişi ilə reallaşdırılan bu həbsi ölən əskərlərin ruhuna hörmətsizlik kimi qiymətləndirərək bütün əskər valideynlərini aksiyalara çağırır. Ultimativ çağırışlar, ənənəvi taktiki gedişlər, hərbi xuntaçıların hakimiyyəti qəsb etmək və sülh prosesini pozmaq niyyətində olduğunu sübuta yetirir. Daşnak Sütun Partiyasının nümayəndəsi İşxan Saqatelyan Paşinyana qarşı miting və itayətsizlik aksiyalarının bütün ölkəni əhatə edəcəyini bildirib. Biz yenidən eksistensional seçim qarşısındayıq. Mövcud hakimiyyət Azərbaycanın şərtlərini qəbul etməkdən başqa yol olmadığını bildirir. Bu, konkret olaraq təslimçilik aktını imzalamaqdır. Biz bu yolu rədd edirik. Bu, özünü məhv etmək yoludur. Müxalifət birləşərək Paşinyanın məğlubiyyət proqramına layiqli cavab verməlidir. Sona dək mübarizəmizi davam etdirəcəyik. Daha bir biabırçı fakt. Bəlli olub ki, ciddi silah-sursat çatışmazlığı ilə yanaşı, orduda xidmət etmək üçün kişi hərbiçilər də çatışmır. Bu amilləri nəzərə alaraq, hərbi vəzifə və hərbi qulluqçunun statusu haqqında və müdafiə haqqında qanunlara müvafiq dəyişikliklər edilib. Müdafiə naziri Surem Papikyan bildirib ki, Ermənistanda yeni qanunun qəbulundan sonra 18 yaşdan 27 yaşa qədər olan qadınlar hərbi xidmət üçün müraciət edə biləcəklər. Təklif olunan düzəlişlərə əsasən, qızlar üçün xidmət müddəti 6 ay çəkəcək.
Ermənistanın bugünkü ritorikası ilə, davranışı ilə ümumi reallıqda ciddi fərqlər var. Yəni artıq Ermənistanda orduda vuruşacaq və bununla da bağlı yetərincə kişi cinsindən olan şəxsləri cəlb edə bilmir və burada çatışmamazlıqlar var. Bu çatışmamazlıqları hansı ki Ermənistan qadınlarını hesabına bağlamaq istəyir. Və belə bir vəziyyətdə olan bir ölkənin də durub hərbi ritorikadan danışması və eyni zamanda silahlanmaya meyllənməsi əlbəttə gülüncdür. Bugün Ermənistanda radikal müxalifətin revanşist əhval ruhiyyədə görünməsi, Paşinyanın isə sülh prosesinə gedən yolda müəyyən siyasi kombinasiyalar qurmasına bir cavabımız var. Ordunuzun tərkibinə diqqət yetirin. Müharibə ritorikasını artırmaq əvəzinə, sülh prosesinə sadiq qalın. Unutmayın ki, Azərbaycanın peşəkar komandoları qarşısına qadın legionu çıxarmaqla özünüzü bir daha rüsva edəcəksiniz. Elnur Hacıyalıyev, Pərviz Mustafayev, Həftə. Elə Ermənistan mövzusunun sonunda bir mühüm məqama da toxunmağı zəruri hesab edirik. Fikir verin, bugün Rusiyaya faktiki bütün dünya sanksiya tətbiq edib, düzdürmü? Amma Ermənistan nədənsə yaddan çıxıb. Görəsən, niyə? Fikrimizi daha aydın izah edək, əziz tamaşaçılar. Rusiya-Ukrayna müharibəsinin başladığı dövrdə, yəni 2022-ci ildə Ermənistanın xarici ticarət dövriyyəsi əvvəlki illərlə müqayisədə 69% artaraq 14,1 milyard dollara çatdı. O Ermənistanın ki, faktiki blokada şəraitindədir. Üstəlik, məhz həmin il Ermənistanın strateji tərəfdaşı olan Rusiya ilə ticarət dövriyyəsi 92%. Rusiyaya ixracı isə 2,4 dəfə artaraq 2,4 milyard dollara bərabər olub. Bu da azmış kimi 2022-ci ildə Vietnamdan Ermənistana ixrac 380%, Meksikadan 324%, Yaponiyadan 252%, Hindistandan 190%, Filippindən 181%, Taylanddan 131%, Malayziyadan 131%, Cənubi Koreyadan isə 102% artıb. Bundan əlavə, Qərb blokuna aid dövlətlərin və bir çox Avropa İttifaqı üzvlərinin də 2022-ci ildə Ermənistana ixracı artıb. Ümumilikdə isə Avropa İttifaqının Ermənistana ixrac 70%-dən çox artaraq 1,3 milyard dollara çatıb. Əgər bu rəqəmlər arasında paralelli yaparsaq, bir həqiqət gün kimi ortaya çıxır. 2022-ci ildən Ermənistana idxal edilən və Ermənistandan Rusiyaya ixrac olunan məhsullar 90% eynidir, üst-üstə düşür. Yəni, hain məmləkəti bugün iqtisadi blokada şəraitini yaşayan Rusiya üçün faktiki nəfəslik, bufer zona rolunu oynayır. Dünya yaxud konkret olaraq Avropa bunu görmürmü? Görürsə, niyə reaksiya vermir? Ermənistanı yemləmək istəyir, yoxsa bu dovşana qaç, taziyə tut taktikasının tərkib hissəsidir? Nə deyək? Heyif Ukraynaya. Həftənin qlobal oyunlarının, üzr istəyirik, qlobal hadisələrinin xronikasına nəzər salaq. Rusiya-Ukrayna müharibəsi bütün şiddəti ilə davam edir. Artıq Kiyevin əks hücum əməliyyatlarına başladığı bildirilir. Əməliyyatların gedişatı barədə məlumatlar isə olduqca az və ziddiyyətlidir. Donetskdə ağır döyüşlər gedir, lakin nəticə var. Addım-addım irəliyirik. Hər bir hərbiçiyə təşəkkür edirəm. Rusiya tərəfi döyüşlərin getdiyini inkar etmir və Ukrayna qoşunlarının irəliləyişə nail ola bilmədiyi barədə məlumatlar verir. Müasir silah və artilleriya vasitələrini tətbiq etməklə Rusiya qoşunları və aviasiyası Ukraynalı döyüşçülərin hücum cəhdinin qarşısını alıb. Əks hücum əməliyyatı Amerika Birləşmiş Ştatları və Qərbdə diqqətlə izlənilir. ABŞ Silahlı Qüvvələrinin Birləşmiş Qərargah Rəisləri Komitəsinin rəhbəri Mark Millinin fikrincə, Ukrayna əks hücuma çox yaxşı hazırlaşıb, lakin nəticələr barədə danışmaq tezdir. Yaxın günlərdə işə başlayacaq, NATO samitində də əsas mövzu Ukrayna müharibəsi olacaq. Alyansın keçmiş baş katibi Anders Fogh Rasmussenin fikrincə, Ukraynanın yazılı təhlükəsizlik zəmanətinə ehtiyacı var. Vilnius samitində Kiyevə Alyans üzvləri tərəfindən təhlükəsizlik zəmanəti verilməsə, bəzi NATO ölkələri öz qoşullarını Ukrayna ərazisində yerləşdirmək imkanı nəzərdən keçirə bilər. Münaqişənin davam etdiyi vaxtda Ukraynaya qərbin silah yardımlarının ardı kəsilmir.
Ağır hərbi texnika göndərilməklə yanaşı, Ukraynalı pilotlar Almanya və Britaniyada F-16 təyyarələri ilə təlimə başlayıb. Washingtonda Böyük Britaniyanın baş naziri Rishi Sunak və Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden arasında görüşün də əsas müzakirə mövzusu Ukrayna böhranı olub. Hər iki lider Kiyevə sarsılmaz dəstəklərini bəyan ediblər. Çin və Rusiya silahlı qüvvələri Yapon və Şərqi Çin dənizi üzərində 6-cı birgə hava patrolunu həyata keçirib. Cənubi Koreya Rusiya və Çin təyyarələrinin onun hava hücumundan müdafiə qüvvələrinin nəzarət zonasına daxil olduğunu iddia edir. Kosovada da vəziyyət gərgin olaraq qalır. NATO-nun rəhbərliyi etdiyi beynəlxalq təhlükəsizlik qüvvələri Kosovanın şimalındakı Zveçan qəsəbəsində tikanlı sədləri söküb. Serbiya prezidenti Aleksandr Vučić problemin danışıqla həllinə çağırıb. Biz müxalifət partiyalarının danışıqlara münasibət bildirməyini gözləyirik. İnanıram ki, həm söhbət tapılacaq, əks halda növbədən kənar seçkilərə gedəcəyik. Həftənin mühüm hadisələrindən biri də Türkiyədə yeni hökumətin formalaşması oldu. Yenidən prezident seçilən Erdoğanın xarici siyasətdə ilk işlərindən biri Rusiya və Ukrayna liderləri ilə danışaraq münaqişənin həllinə kömək təklifidir. Qırğızıstanda isə dövlət çevrilişi planlayanlar ifşa olunub. Milli Təhlükəsizlik Dövlət Komitəsinin məlumatına görə əməliyyatlarda 30-dan çox adam şübhəli şəxs qismində nəzarətə götürülüb. Bu arada iyunun 10-da səhər saatlarında Ankara'da Elmadağ rayonunda maşınqayırma və kimya sənayesi müəssisəsinin raket və partlayıcı maddələr zavodunda partlayış və yanğın baş verib. Partlayış nəticəsində zavodun 5 əməkdaşı həlak olub. Bu barədə Petrol İş Ankara şöbəsinin sədri Haluk Koşar məlumat verib. Vüqar Ələsgərov, Mümtaz Xəlilzadə, Həftə. Sonda isə ənənəmizə uyğun olaraq televiziyamızın qızıl fondundan maraqlı və eksklüziv görüntüləri təqdim edirik. İzləyək. Yabrın ışığı bu kızların hayatına nur çilemiştir. Onların süratle işleyen zarif elleri de insanlara ışık bahşedir. Bu kızlar Bakı elektrik lampaları zavodunda işleyirler. Respublikamızın çölleri, tepeleri, dağları elektrik xətlərinə bürünmüştür. İndi Azərbaycan təqribən 3 gündə 1920-ci ildəki qədər elektrik enerjisi istehsal edir. Bu kəndli oğlan Mingəçevir su elektrik stansiyasının tikintisinə gələndə belə idi. Getdikcə mətinləşir, püxtələşirdi. O, sosialist əməyi qəhrəmanı Sarvan Salmanovdur. Şamxor su elektrik stansiyası, süni qurğular, insan əli ilə yaradılmış dəniz. Sovikapi MK siyasi bürosu üzvlüyünə namizəd, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyev yoldaş Tərtər çayı üzərində tikilmiş dəryaçanı açır. Torpağa həyat verən su saysız hesabsız kanallarla Muğan və Şirvan düzlərinə axır. Bu dirilik suyu insanlara bol məhsul, firavan həyat bəxş edir. İldə yarım milyon tondan artıq məhsul yetirən pambıqçılarımızın əməyi şöhrətə layiqdir.
İki ildir ki Respublikanın takılçıları 1 milyon tondan çok məhsul yığırlar. Onlar 1977-ci ildə dövlətə taxıl satışına dair sosialist öhdəliyini artıqlaması ilə yerinə yetirmişlər. Respublikanın kənd təsərrüfatı qətiyyətlə sənaye təməli üzərinə keçməkdədir. Heyvandarlığın kompleks mexanikləşdirilməsi təcrübəsini öyrənmək üçün ölkənin müxtəlif yerlərindən mütəxəssislər Azərbaycana gəlmişlər. Üzümçülük böyük sürətlə inkişaf etməkdədir. Son 10 il ərzində üzüm istehsalı demək olar ki, 3 dəfə artmışdır. İndi Azərbaycan ildə 700 min tondan çox üzüm istehsal edir və 1 milyon ton üzüm uğrunda qəti hücum başlanmışdır. Bu qədər, əziz tamaşaçılar, komandamız həftərin ən mühüm hadisələrinin şərhini təqdim etdi. Yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.